Bugün Kəlbəcərin Başlıbel kəndində Ermənistan silahlı qüvvələri tərəfindən törədilmiş qətliamdan 29 il ötürüb. Bununla əlaqədar Kəlbəcərə səfər təşkil edilib. Səfərdə qətliam qurbanlarının ailə üzvləri 113 gün mühasirədə yaşamış şəxslər və media nümayəndələri iştirak edib. Kənd sakinləri əvvəlcə ermənilər tərəfindən darmadağın edilmiş evlərinə baxış keçirib. Kəndlə bağlı xatirələrini bölüşüblər. Daha sonra Başlıbel qətliamının baş verdiyi yerdə olub şəhid olmuş şəxslərin məzarlarını ziyarət ediblər. Faciənin tarixinə gəlincə qeyd edək ki, işğal zamanı doğma torpaqlarını tərk etməyən 62 nəfər dağlara sığınıb. Lakin həmin şəxslər cəmi 17 gün gizlənə biliblər. 1993-cü il aprelin 18-də erməni quldurları qadın, uşaq və yaşlıların gizləndiyi yeri aşkarlayıb və 62 nəfərin sığındığı portda da adlanan ərazidə mağaraları mühasirəyə alıblar. Nəticədə silahsız, hər hansı müqavimət göstərmə imkanına malik olmayan 12 nəfər sığındıqları yerdə öldürülüblər. 19 nəfər kənd sakini isə Ermənistan hərbiçiləri tərəfindən girov götürülüb. Bu qətliam dinc sakinlərə, qadınlara, qocalara, az yaşlı uşaqlara qarşı həyata keçirilibdir. Başlıbel qətliamı Ermənistan dövlətinin törətdiyi insanlıq əleyhinə cinayətlərdən biridir. Bu cinayətə görə Ermənistan dövləti gec-tez istər beynəlxalq ictimaiyyət qarşısında, istər Azərbaycanın dövləti xalqı qarşısında cavab verməli olacaqdır.